Rusiyanın şəhərlərinin vurulmasına icazə verilib Ukrayna dövlətinə. Zelenski faktiki olaraq öz çıxışlarında həyəcanlı çıxışlar olsa da kifayət qədər mən deyərdim ki, məqamlara aydınlıq gətirir və son vaxtlar Rusiya şəhərlərində çox ciddi problemlər yaranır bununla əlaqədar olaraq. Hücumlar şiddətlənir, güclənir və s. Bu müharibədə ümumiyyətlə mən hesab edirəm ki, qalib olmayacaq. Heç kim qalib, nə Rusiya qalib olacaq, nə Ukrayna qalib olacaq. Ortada bir saziş imzalanacaq. Çalışacaqlar ki, Ukrayna ərazi bütövlüyü təmin edilsin, Rusiya orduları oradan çıxsın. Mən demirəm, o ola bilər, saziş imzalan müddətdə olması müəyyən vaxtlar qoyulsun və s. Amma Ukraynanın qərbdə, Amerikada başa düşür ki, əgər deməli, Rusiya Ukraynada qalib gəlsə, bu digər qərb dövlətləri üçün, digər NATO üzvü dövlətləri üçün çox ciddi problemlərə çevrilə bilər. O cümlədən Polşa üçün, bir Balkan dövlətləri üçün və s. Ona görə də ciddi hadisələr, soyqırımlar baş verir. Və mən hesab edirəm ki, yenə də burada Ukrayna dövlətinin ərazi bütövlüyü təmin olunmalıdır. Yəni, ərazi bütövlük çərçivəsində bütün məsələlər həll olunmalıdır. Və dünən də mən Putinin çıxışlarına ümumiyyətlə qulaq asdım. O da çox çalışır ki, sülh müqaviləsi imzalansın və s. Amma istəyirlər ki, mənim əraziləri öz əsarəti altında saxlasınlar. Amma bu olarsa, bu dünyada çox ciddi, böyük gələcəkdə problemlərə çevrilə bilər digər dövlətlər üçün və s. Mən, misal üçün, burada Azərbaycanın mövqeyini çox yüksək qiymətləndirirəm. Çünki Azərbaycan Ukraynaya mütəmadi humanitar yardımlar göstərir, müəyyən danışıqlar aparırlar və Ukrayna dövləti də bunu çox yüksək qiymətləndirir. Və ümumiyyətlə, mən sizə deyim də, Ukrayna dövləti Azərbaycanla münasibətdə həmişə yaxşı olur. Mənim yadıma gəlir Sevinç xanım, 1993-cü il idi. Ulu Öndər Heydər ilə təzə hakimiyyətə gəlmişdi. Mən başnazirin birinci müavini işləyirdim. Onda da deməli Kravçuk Kuçmor dedi. Onlar mənlə çox yaxın münasibətdə olmuş onlarla. Deməli gələb prezident məni çağırdı, dedi ki, bəs oradan silah-sursat gətirmək lazımdır, ehtiyacımız var. Mən dedim, onda qoy müdafiə naziri cavab versin mənə, o siyahı əsasında da mən gedim. Biz getdik Ukraynaya, oturduq orada bir həftəyə yaxın Ukraynada oturduq. İnanın mənə, düzdür, sonradan bizə Rusiya böyük təzirlər olsun, mənim əliyəmə çıxışlar getdi orada. Orada deməli, biz danışdıq, deməli, böyük tanklar, mən sizə deyim, 10 minə yaxın pilimiyot, avtomat, silah, sursat, geyim əşyaları. Nə lazım idi, biz deməli, haradasa bir 15 günə yaxın daşıdıq Azərbaycana, il 76 təyarisi ilə. Baxma ki, Ruslar çox təzik elədilər Ukrayna, Ukrayna sözündən dönmədi. Bizə o yardımı göstərdi 93-cü ildə. Bunu da biz çox yüksək qiymətləndirdik. Sonra neçə dəfə yadınıza gəlirsə, Ukraynadan müraciət etdilər, Ulu Öndər Heydər Əliyevə, sonra Cənab Prezident İlham Əliyevə, mənim yardımlar yanacaqla əlaqədar bizimkilər kömək elədilər və s. Yəni, bu əməkdaşlıq həmişə yüksək səviyyədə olub. Yenə deyirəm, o vaxtı ruslar nəqdə təzir elədilər ki, yox, Azərbaycana heç nə verilmək olmaz silahsızlar. Amma onlar bu adımı atdılar. Bizə bütün təminat verdilər ki, bütün daşıb yer. 100-ə yaxın tank mən daşıdım, gətirdim o vaxt Azərbaycana. İl 76 təyyarə, bir təyyarəyə iki tank sıxışırdı o vaxtı. Yəni o ağır vaxtda 92-ci ildə. Ona da onlar bizimlə münasibətdə həmişə yaxşı olublar. Ona da biz o münasibətləri qoruyub saxlayırıq. Bir də mən çox məmnunam ki, dövlət başçımız Ukraynalı münasibəti də yüksək səviyyədə qoruyub saxlayıb.